Şirvanda Daxili İşlər Nazirliyinin təşəbbüsü və Şirvan Polis Şöbəsinin təşkilatçılığı ilə narkomaniya əsrin bəlasına yox deyə mövzusunda marifləndirici əhəmiyyəti olan elmi praktiki konferans keçirilib. Tədbirdə şəhər ümtəhsil məktəblərinin şagird və müəllim kollektivi iştirak edib. Şirvan Şəhər Polis Şöbəsinin rəisi Hikmət Quliyev narkomaniyanın fəsadlarından və statistikasından danışarkən qeyd edib ki, hazırda Şirvan şəhərində 836 narkoman qeydiyyatdadır. Onlardan 691 nəfər dispanser qeydiyyatına götürülüb. Onlar narkotik asıllıqdan əziyyət çəkməklə bərabər cəmiyyət üçün hər an təhlükə yarada və potensial cinayətkara çevrilə bilən şəxslərdir. Narkomaniya bəlasının qarşısının alınması məhz məktəbdən başlamalıdır və biz bu istiqamətdə böyük işlər görməliyik deyə polis rəisi qeyd edib. Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsinin baş inspektoru polis polkovnik leytenantı Əkbər Əkbərov yetkinlik yaşına çatmayanların cinayətə meyilliklərinin fəsadları və onların məruz qaldıqları zorakılıqlardan müdafiəsi, təhsildən qələzli şəkildə yayınmalarının qarşısının alınmasında daxili işlər orqanlarının rolu barədə danışıb. Şirvan şəhər narkoloji dispanserin və regional qıç mərkəzinin həkimləri isə narkomaniyanın statistikasından və törətdiyi bəlalardan danışıblar. Təhsil şöbəsinin müdiri və veteran polis Firudin Qəhrəmanov isə gənclərə öz tövsiyələrini çatdırıb. Tədbir çərçivəsində şagirdlərə marifləndirici bukletlər paylanıb. Sonda yeni yetmələr və gənclər arasında antinarkotik təbliğatın aparılması məqsədi ilə narkotiklər haqqında nə bilirik, narkotik yoxsa həyat mövzusunda video çax nümayiş etdirilib. Qeyd edək ki, son 10 ay ərzində Şirvanda narkotiklərin qanunsuz dövriyyəsi, satışı və narkotik vasitədən istifadə hallarına görə 61 fakt üzrə cinayət işi başlanılıb və onlardan bir qismi icraata yönəldilib. Dövriyyədən ümumilikdə 5 kilograma qədər narkotik vasitə çıxarılıb. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV, Şirvan.